cinsil mizac ilk adet Dönəmi 15 və ya hətta 15 yaşından sonra görünür. Hamiləlik dövrü, emizdirmək və ya menopoz başlanğıc söz konusu olmamasına baxmayaraq, adət görünməməsi və ya nadir adət olma halları da yaşana bilər. Heç bir sağlamlıq sorunu yaşamamasına baxmayaraq, regl dövründə uzun süreli düzensizlik bu tarz xanımlar yaşayır və hətta bunun tədavisini uzun zaman almış oluyor. Zəif cinsi mizac sahib olan qadınlar hamiləliyi kalma süresi de düzenli cinsel birliktelik başlangıçtan sonra yaklaşık 3 yıl içerisinde gerçekleşebilir. Bazen bu tarz hanımlar doktora geldiği zaman artık hormonal sistemini birçok noktalarda farklı tedavilerin etkisiyle değişmiş oluyor. Sonlandırma tehlikesi hamileliğin zor ilerlemesi, özellikle birinci ikinci trimesterin toksikozu, düşük